Bu evi sizlərə cəmi 97 min manatdan təklif eləyirəm. Kupçalı, paket kupçalı dövlət ipotekasına yararlı evdir. Birinci və ikinci mərtəbə monolit beton, hər iki mərtəbə istipollu. Belə bir geniş həyətyanı sahəsi var və ələxüsus darvazanın düz önündən avtobus keçirir, metro hərəkət eləyir birbaşa. Uzaqdan idarə olunan sistemlə təchiz olunmuş jalüz qapı, su ağacı, trapı, işıq və qaz ağacı, darvazanın çöl hissəsində də əlavə piyadalar üçün də kalitka qapı. Evin çöl görünüşü belədir, istəsiniz naves də yığdıra bilərsiniz hissəni artıq. Deməli, bir sıra işlər görülüb, kombi aparatı burada quraşdırılacaq. Evin birinci və ikinci mərtəbəsi monolit beton və istipollu. İkinci mərtəbə qalxan beton pilləkən, pilləkənin alt hissəsində kollektor sistemi yığılıb, sağda yerləşir evin zal hissəsi. Evin mövcud qiyməti 97 min manatdır. 102 min manatdan təklif eləmişdik əvvəlcə bu evi sizə. Qiymət endirildi. Televizion xətti, kondisioner xətti. Burada yerləşir mətbəx sahəsi, ev deməli qarşıdan 2-3 daş kürsü görsənir, ancaq arxa tərəfdən 7-8 daş kürsü üstündədir. Pilləkən alt hissəsini yaxşıca qapadıb bir çox şkaf yığmaq olar o hissəyə. Mərtəbə arasında monolit betondur, orada monolit betondur. İndi gəlin bu mərtəbə ilə tanış eləyim sizi. Evin qiyməti qeyd etdiyim kimi 102 min manatdan 97 min manata endirilib. 97 min manatdan da endirim olunacaq. Bura ikinci mərtəbənin sanuzeli. Daha sonra burada belə bir yataq otağı. Ərazinin hündürlüyünü diqqətinizə çatdırım. Baxın, evlər nə qədər aşağı səviyyədədir. Bu da duz gölü. Binalar gör nə qədər aşağı səviyyədə qalır. Əla bir ərazidir. Masazırda 6 nömrəli məktəbin yanı. Buradan eyvan sahəsinə çıxış var. 569 nömrəli marşrut yolunun düz kənarı. Burada az əvvəl gördüyünüz sağda solda yaşayış var. Cəmi iki evimiz qalıb. Hər ikisi 97 min manatdan təklif olunur. Hər ikisi cüt kubik, 1 və 2 monolit beton və istipol. Əlaqə saxlamağı unutmayın. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.